Bir daha salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Bugün bizim əsas məqsədimiz sizə Katex şəlaləsini çəkib təqdim eləməkdir. Və biz indi hal-hazırda bax üzü Zaqtaliya tərəf gedəcəyik. Sadəcə olaraq bizim qarşımıza Qax şəhərdə çıxacaq. Qaxdan da keçəcəyik. Sadəcə Qaxın içindən keçməyəcəyik. Qaxın içindən keçmək üçün biz gərək böyük Qafqaz dağlarının, yəni aşağısı ilə getsəydik, yəni o biri tərəfdə də bir yol var. Biz oradan keçsəydik, yəni düz Qaxın içindən keçib gedərdik. Sadəcə olaraq biz qıraq yoldan gedirik, yəni belə deyək, köhnə yoldan gedirik. Bu yoldan da düz Qaxın yanından keçəcəyik, Qaxın kətlərindən keçib birbaşa Zaqtaliyaya gedəcəyik və Zaqtaliyanın içindən keçib gedəcəyik Katex şəlaləsinə. Yəni bu yolları göstərməkdə məqsədim nədir? Siz də istənilən vaxt gələ bilərsiniz, Katex şəlaləsini görə bilərsiniz. Elə isə biz yolumuza davam eləyək və gedək Katex şəlaləsini çəkib sizə təqdim eləyək. Biz indi gəlib Qax şəhərinin Oncallı kəndinə gəlib çatmışıq. Bu Oncallı kəndində, bax, burada dayanmağımızın da bir məqsədi var. Bax, bu bulağı yəqin ki, hər biriniz görürsünüz. Bu bulaq Cəmil Qəhrəmanovun xatirəsinə həkk olunur. Sadəcə olaraq bu bulaq, yəni adi bulaq deyil, adi su deyil. Yəni bu hər gün içdiyiniz adi sulardan deyil. Bu suyun ümumiyyətlə tərkibi minerallarla doludur, boldur və bax orada görürsünüz ki, təbii mineral bulaq suyu. Bu müalicəvi əhəmiyyətli bir sudur. Yəni siz də yolunuz nə baxsa buradan düşsə mütləq maşını saxlayın və bu sudan dadın. Nəyə görə? Bax, çünki bax burada yazılıb bu suyun nəyə xeyri var, nəyə dərmandır. Mədə bağırsaq, böyrək, sidik yollarının xroniki xəstəlikləri, diabet, ondan sonra diatez və başqa xəstəliklər üçün müalicəvi əhəmiyyəti var. Yəni, həmin bax bu, gördüyünüz bax bu suyun çox müalicəvi əhəmiyyəti var. Bax, fikir verirsinizsə bunun tərkibində, indi mən tərkibi dəqiq sadalaya bilməsəm də tərkibində nələr var, amma sadəcə olaraq daşın rəngini necə dəyişib. Yəni, həmin bax bu bulaq. Ondan sonra bax, görürsünüz ki, bax bu boru ilə su gəlir və borunun içinin də rəngini dəyişib. Suda hiss olunur ki, nəsə başqa qeyri-adi bir tam var. Yəni bu, müalicəvi əhəmiyyətli sudur, müalicəvi əhəmiyyətli bulaqdır. Bir də nəzərinizə çatdırım ki, Qax şəhərinin Oncallı kəndinin düz girəcəyində yerləşir. Buradan nə vaxtsa keçsəniz, mütləq bu sudan dadmağınız vacibdir. Çünki hər bir insan özü sağlam olmaq istəyir, hər bir insan öz sağlamlığını qorumalıdır və hər bir insan özü öz həkimi olmalıdır. Ona görə də belə şeylər, yəni belə bulaqlar və yaxud belə başqa bir bitkilər, müalicəvi əhəmiyyəti olan hər hansısa bir şey gördüsə, mütləq öz sağlamlığınız üçün ondan dadmaq vacibdir. Biz isə yenə də yolumuzu davam edirik. Hara? Biz Zaqatalanın Katex şəlaləsinə doğru yenə də başlayırıq getməyə. Nəhayət ki, gəlib biz Zaqatala şəhərinə çatdıq. Yəni, əziz tamaşaçılar, onu qeyd edeyim ki, yəni bilməyənlərin nəzərinə çatdırım ki, Zaqatala şəhəri Azərbaycan Respublikasının paytaxtı, yəni Bakı şəhərindən
445 kilometr aralda yerleşir. Bak görürsünüz, bu Zaqatala şəhərinin girişidir və biz gəlib Zaqatala şəhərinin girişinə çatdıq. Dəniz səviyyəsindən isə 535 metr hündürlükdə yerləşir Zaqatala şəhəri. Onu qeyd edim ki, Zaqatala şəhəri Azərbaycan Respublikasının şimal-qərbində yerləşir, Böyük Qafqaz Sıra Dağlarının cənub yamacında və Əyriçay və Qanıq vadisində yəni yerləşir Zaqatala şəhəri. Biz indi bu günləri özünüz görürsünüz ki, Zaqatala şəhərinin artıq girişinə gəlib çatdıq və buradan Katex şəlaləsinə çox az məsafəmiz qalıb. Sadəcə olaraq biz hal-hazırda şəhərin içinə doğru irəliləməliyik, Zaqatala şəhərinin içinə keçəcəyik və Zaqatala şəhərinin içindən sonra, keçəndən sonra biz artıq Katexə gedəcəyik, Katex şəlaləsini yəni birlikdə seyr edəcəyik. Ümumiyyətlə, Zaqatala çox qədim bir tarixə malik sözü, amma Zaqatalanın özünün bərpası belə deyək, Zaqatala 1830-cu ildə, yəni Zaqatala artıq yaranıb belə deyək və 1840-cu ildə isə Zaqatala şəhər statusu alıb. Yəni biz indi hal-hazırda həmin, yəni adını çəkdiyimiz, qeyd elədiyimiz Zaqatala şəhərindəyik və yolumuza davam edirik ki, gedək Katex şəlaləsinə çataq, nə qədər ki hava qaralmayıb vaxtında gedib şəlaləyə çatmaq lazımdır. Hal-hazırda çatdığım məkan Zaqatalada Dədə Qorqud meydanı adlanır. Biz indi salam eləyəcəm. Kişi necəsiniz? Yaxşı olasın. Bura Dədə Qorqud meydanı adlanır. Biz gəlmişik Dədə Qorqud meydanına. Burada yaşı təxminən 700-dən çox olan bir çinar ağacı var və bizim hal-hazırdakı məqsədimiz gedib o çinar ağacını və indi çəkib sizə təqdim eləməkdir və sonra biz nə edəcəyik və sonda biz gedirik şəlaləni çəkməyə. Bax, burada da yazılıb Dədə Qorqud meydanı. Bəli, gedək. Yəni onu da qeyd edeyim ki, Zaqatala Azərbaycanın digər şəhərləri kimi, digər rayonları kimi çox inkişaf edib, yəni həm abadlaşdırılıb, həm inkişaf gedir hal-hazırda və özünüz də görürsünüz ki, baxın, istənilən küçə, istənilən park, istənilən ərazisi təmiz, çox səliqəli şəkildədir. Burada görürsünüz ki, Dədə Qorqudun heykəli var. Bu ağac yəqin ki, yaşı çox olar, biz bu ilə də maraqlanaq. Bu şərq çinarıdır. Şərq çinarı uzun ömürlü çinardır. Gözəl çətirli, dekorativ,
Ondan sonra payız fəslində, yəni yarpaqların qızılı xəzan formasında tökür. Ümumiyyətlə, hündürlüyü 30 metrdir. Yaşı isə, bax bu gördüyünüz ağacın 270 yaşı var. Və onu da qeyd edeyim, diametri 220 santimetrdir. Çox nəhəng bir ağacdır. Şərq çinarı. Bu gördüyünüz ağac da Şərq çinarıdır. Bunun diametri 200 metrdir. Hündürlüyü 30 metrdir bunun da və bunun da yaşı, yəni o bir çinar kimi 270 il yaşı var, yəni 270 yaşı var. Sadəcə olaraq onu qeyd edim, yəqin ki, bunlar ikisi də eyni vaxtda əkilən ağaclardır. Yəni bu ağaclar haqqında bir dənə onu da deyim ki, istənilən zərər vericilərə qarşı bu ağaclar çox dözümlü və çox möhkəm ağaclardır. Yəni zərər verici həşəratlar bu ağaclara yəni bir o qədər də ziyan verə bilməz. Yəni bax bu parkı da gördük, bu çinar ağaclarını da gördük. Orada bir çinar ağacı da var imiş. Hal-hazırda yəni o çinar ağacını biz çəkə bilmədik. Çünki artıq sakinlərin dediyinə görə çinar ağacı yəni məhv olub hal-hazırdakı vəziyyətdə. Amma özünüz görürsünüz bu 2 ili yaşı 270 olan yəni çinar ağacı hal-hazırda da Zaqatalada qalmaqdadır. Gələ bilərsiniz, görə bilərsiniz bu gözəl mənzərəni, seyr edə bilərsiniz. Və indi biz yenə də Katex şəlaləsinə yolumuzu davam edirik. Buradan o yan tərəfə maşın yolunun olmadığı üçün, yəni piyada getmək məcburiyyətindəyəm. Əgər maşın yolu olsaydı, yəni sona qədər şəlaləyə yəni gedib çata bilərdim. Hal-hazırda şaxta var havada. Bütün bunlara baxmayaraq şəlaləni çəkib təqdim eləmək üçün mütləq yoluma davam eləməliyəm. Elə isə gedim birbaşa Katex şəlaləsinə.
Bax belə əziz tamaşaçılar, çətinliklə də olsa biz gəlib təxminən bir 6-7 kilometr yol gəlmişik. Və indi bilmirəm, bu biz axtardığımız şəlalədir, yoxsa bu tam başqa bir şəlalədir. Özünüz görürsünüz, hava da getdikcə qaralır. Amma bizə lazım idi Katex şəlalələri, yəni burada bir neçə şəlalə var bildiyimiz üzrə. Bax, onlardan biri bax bu şəlalədir. Biz gəlib bunun yanına çatdıq. Gec də olsa, tez də olsa biz bunu elədik. Bu şəlalənin təxmini hündürlüyü bir 12 metr, 14 metr arası olar. Yəni özünüz görürsünüz ki, bu şəlalədən su necə gəlir və onu qeyd edeyim ki, Katex ümumiyyətlə çox səfalı bir yerdir. Buranın havası da çox gözəldir. Yəni bax, burada müəyyən qədər, indi səhv eləmirəmsə, yuxarıda daha böyük şəlalələr ola bilər. Amma biz vaxt məhdudiyyətinə görə, yəni burada indi hal-hazırdakı vəziyyətdə bizə lazım olan nöqtə bax məhz bu şəlalə, yəni bu şəlalələrdən biridir. Katexdə olan şəlalələrdən biridir. Bizim məqsədimiz gəlib bu nöqtəyə çatmaq, bu gözəl təbiəti, bu gözəl mənzərəni sizə çatdırmaq idi. Biz də bax özünüz görürsünüz ki, məhz bunu ötəsindən gəldik, bunu bacardıq. Bu həmin hansı şəlalədir ki, biz bu şəlalədən ötürü təxminən 445 km Zaqatalaya gəlmişik. Zaqataladan da ardısa təxminən bir 20 km Katexə, Katexdən də bir təxminən 2-3 kilometr maşınla gəlmişik. Haradasa 6-7 kilometrdə piyada yol qət elədik və gəldik məhz bizə lazım olan bu Katex şəlalələrindən birini çəkib sizə təqdim elədik əziz tamaşaçılar. Bugün bu qədər. Yenə də siz də özünüzdən müğayət olun, çalışın həmişə təbiətdə olun, çalışın həmişə təmiz havada, çalışın həmişə gümrah olun və biz bugünlük bütün işimizi yekunlaşdırırıq və bu şəlalənin sözsüz ki suyunun dadına da baxacağım. We'll be right back.